Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördük, hər kəs salamlayıram, hər kəsin günü uğurlu olsun inşallah. Deməli, bugün 14 noyabr 2023-cü il, gəlmişəm Bakı şəhərinə, Gerford, Belqalov və Angus cinsindən olan dişi və erkək danaların çəkilişinə. Salam qardaş, Allah bazar versin, xeyirli olsun. Qardaşım, burada sizdə neçə başdır bu dişi Gerford, Belqalov, Angustar? 140 baş. Dişi düyələrdir. 140 baş. Bəli. 50 baş erkəklərdir. Dişi düyələr çəkiləri başlayır 130 kilodan 190 kiloya qədər. 130 kiloqramına, 190 kiloqrama qədər. Gördükləriniz hamısı dişi düyələrdir. Bunlar indi sırf Gerfordlarda da, hə, bu sırada olanlar. Gerford. İçində az miqdarda simental var, 5 dənə. Bunlar belə deyək, neçə gündür gəlib hal-hazırda bura? Bu mallar dünən gəlib. Dünən gəlib. Hardan? Lap yaxşı. Rusiya. Rusiya malıdır da. Buyurun, baxın dəyərli izləyicilər. Bunların satışı diri çəki ilə icra olunur, yoxsa? Satışı diri çəki ilə icra olunur. Diri çəkisi 6 manat 30 qəpik təşkil edir. 6 manat 30 qəpik. Birdən çox alan olsa, uzaq yol gələn olsa, biraz endirim çox var. Çox alan olsa, nəzərə alınacaq, endirim olmayacaq. Hə, lap yaxşı qardaş. Maşallah olsun, həqiqətən də sağlam heyvanlardır. Gördüyünüz kimi təmiz cinsdilər. Çox aşağı çəkili heyvanlardır. Buyurub baxa bilərsiniz. O biri seksiyadadır da, hə? Həm erkəkləri də çəkək, həm dişləri də. O biri seksiyadadır. Deməli qardaş, heyvanlarınız da, danalarınız da qalanı buradadır. Sağdakılar dişlərdir, soldakılar erkək danalardır. Bu sağdakıların cinsləri nədir hal-hazırda? Hereford, Angus. Hereford, Angus, Hereford qarışığı. Hereford, Angus, bir də Herefordla Angusun qarışığı. Məsələn, bu qara ağbaşdana Herefordla Angusun qarışığı. Birinci. Bəli. Bunlar isə Hereford, Gerfordlardır. Burada qardaş, təmiz Angusun da var deyəsən. Təmiz Angus da var, içində bir 10 başa yaxın təmiz Angus da var. Təmiz Angus da var. Buyurun, baxın dəyərli izləyicilər. Özləri də hamısı xırda çəkili də. Demək olar 140, 150, 160, 170, 180, 190 kiloqrama qədərdir diri çəkiləri. Gördüyünüz kimi hal-hazırda yemlənmə prosesi gedir. Bunlar isə erkəklərdir. Qardaş, erkəklərin qiyməti neçəyə çıxır? Erkəklərin qiyməti 7 manat 70 qəpikdir. Çox götürən olsa qiymətdə nəzərə alırıq. Yəni aşağı yeri var da. Neçə başdır burada sizdə hal-hazırda erkəklər? 51 baş. 51 başdır. Buyurun, baxın dəyərli izləyicilər. Əksəriyyəti də gördüyünüz kimi Gerforddur. Gerfordla Angus qarışıq da var içində bir neçə baş. Buyurub baxa bilərsiniz. Maşallah olsun. Qardaşım, Allah səndən də razı olsun ki, belə ucuz qiymətə, yəni damazlığa yararlı pliminoy təsərrüfatdan gətirmisən, əziyyət çəkmisən, var olasan səni, qardaşım. Bu malların hamısı damazlıq təsərrüfatdan gəlir. Hə, damazlıq, yəni həm sağlamdılar, həm təmiz cinsdilər. Düzdür, qarışıqlar heç məlumdur ki, Gerfordla Angusun qarışığıdır, hamısı göz qabağındadır. Buyurun, baxın dəyərli izləyicilər, burada Angus da var. Bu da ki, Angusumuz. Bu isə Angusla Gerfordun qarışığı. Düz deyil bu? Bəli. Alaqara. Deməli, 140 baş dişidir sizdə burada. 51 baş da erkəkdir. Bu da erkəklərdir, gördüyünüz kimi. Erkəklərin diri çəkiləri nə qədər təxmini? 180-220 arası. 180 kiloqramdan 220 kiloqram arası. Belə deyək, indi 7-70-ə dediyiniz, biraz çox götürən olsa, aşağı yeri var. Vapşı 50 başı götürən olsa neçə olar? Hamısını gəlib aparır. Bir nəfər, bir izləyici zəng vurur ki, Şirxan qardaş, mən o heyvanların hamısını alıram. Danışıqdan asılıdır, müştəri gəlsin yerində. Yəni razılaşma yolu ilə. Qardaş deyir, razılaşar, lap yaxşı. İndi bu dişlər oldu 6-30 ilə. Çox götürən olsa aşağı yeri var. Bəli, bəli. Çox götürən olanda qiymətlər nəzərə alır. Allah canı sağ eləsin.
Allah var eləsin qardaş, Allah əziyyət bitirməsin, Allah bazar versin. Dəyərli izləyicilər, mənim də sizdən xahişim odur, videolara axıra qədər baxın, like verin, bəyənin. Hələ də YouTube kanalıma abunə olmamışsa, YouTube-a Şirxan Sabirabadlı yazaraq YouTube kanalıma abunə olun. Sizlərdən xahişim odur, videolara axıra qədər izləyin, like verin və hər kəsə öncədən təşəkkürlər. Oldu qardaşım, sağ ol, var ol.